Erməni politoloq Styopa Safaryan mətbuata keçirdiyi aksiyalarda günbəgün sıraları seyrələn Ermənistan müxalifətinin etirazlarının getdikcə zorakılıqla müşayiət olunduğunu deyib. Ekspert meydana yetərli sayda etirazsız çıxara bilməyən müxaliflərin günü-gündən agresivləşdiyini, dinç insanları hədəf aldıqlarını bildirib. Safaryanın sözlərinə görə mayın 1-dəki mitinglərdə 12 min, mayın 9-undakı aksiyalara isə cəmi 7 min nəfərin qatıldığını vurguluyor. Təşkilatçılar üçün anlamaq çətindir. Çünki Tavuş, Bayus, Zor və digər yerlərdə keçirilən yürüşlər, qalmaqallı regional turlar heç nəyi dəyişmədi, əksinə sayı daha da azaldı. Elə ilk mərhələdə toqquşmaları hədəfləyən müxaliflər artıq öz sıralarını genişləndirmək üçün başqa yollara əl atır. Onlar insanları öz sıralarına pulla cəlb etməyə çalışırlar. Safaryan müxaliflərin gömrüdə keçirilən aksiyada yaşlı bir kişinin döydüklərinə də diqqət çəkib. İşğal Sagatelyan və digərləri əldə olunan nəticələri dərk edərək hərəkatın ikinci mərhələsini elan ediblər. Blokada həyatı iflic etmək, dövlət qurumlarının ələ keçirilməsi və müvəqqəti hökumətin yaradılması. Onlar bununla növbəti mərhələyə daxil olmaq illüziyası yaratmaq istəyirlər. Baş verənlərin dinamikası isə bunun tam əksini sübut edir. Safaryan müxalifəti müvəqqəti hökumət qurmaq və ya bu prosesi bu qədər irəli aparmaq üçün yetərli gücünün olmadığı qənaətindədir. Politoloq müxalifətin Türkiyə və Azərbaycana qarşı ritorikasının Ermənistan üçün ciddi problem yarada biləcəyini də deyib. Mitinglərdə narahatlıq yaradan bir məqam da var. Hərəkatın gündəmini türk etnosuna qarşı yönəlmiş nifrət nitqi təşkil edir. Başqa sözlə, Ermənistanın anti-türkçilikdən qidalandığı, Ermənistanda dinç bircə yaşayış ideyasına müqavimətin olduğunu həm daxili, həm də xarici auditoriyaya çatdırılır. Bu isə Ermənistanın müharibə tərəfdarı görüntüsü yaradır. Onlar bunu ya şuurlu, ya da şuursuz şəkildə edirlər. Safaryan 7 min nəfərlə Ermənistanda hakimiyyət çevrilişinin baş verəcəyinə inanmadığını söyləyib. Stat 7 min nəfərlə inqilab heç bir ölkədə olmayıb və olmayacaq. Politoloq məqsədlərinə çata bilməyən müxalifətin baş nazir Nikol Paşinyanı güllələməklə hədələdiyini də bildirib.